Ağlar olsan eşqəlindən çarəsiz. Qəm tükənib, hicran bitməz. Neylərsən? Sevən ürək coşub çağlar əsrətdən. Qocalarsan, ömür yetməz. Neylərsən? Dünya fani, ömür yalan, gün yalan. Çiçəklərdən gülü gördüm tez solan. Bir ömürdən xatirədir tək qalan. Solan çiçək bir də bitməz. Neylərsən? Qurban oğlu, demə eşqsiz yaşarsan. Nə bir nəğmə, nə bir şeir qoşarsan. Alışarsan, için-için yanarsan. Nakam eşq də qəmsiz ötməz. Neylərsən?